Hardan alıb ay xanımcan? Axı bəy biz məhəttəl qaldıq. Bilmədik o mal həkimindən qoyunlara bir dava olacaq, yormayacaq. Niyə gəlib soruşmursan? Vay, ay xanımcan, axı bilmirəm, harda olur. Rüstəm dadaşım bilir. Hə? Niyə tələsirsiniz? Gözləyin, gəlsin soruşun. Yo, yo, ay xanımcan, qala bilmərəm. Qoyunlardan nigaranam. Gəmbə. Hə? Sən mal həkimi ilə danışanda mən qulaq asırdım. Hə? Qoyunların adı çox məzəli idi. Vay, niyə ay xanımcan? Rəngi necə idi? Asılı deyirsən, sarı kərə, mən öş kərə, qumra qara göz, sarı... Ay, qumra qara göz, hə? Ay, qanımcan, bizim sürüdə 150 qoyun var, hərəsinin əlahiddə adı var. Necə ki, bir məclisdə 150 adam ola, hərəsinin də özünün adı olar. Hə? Ay, qanımcan, bilirsən, bir də ki, biz o qoyunlara o adları ondan ötürü qoyuluq ki, qoyunlar həmişə nəzərimizdə olsun. İş yəyər onlardan birisi sürüdən çıxmış olsa, o saat bilək danışıcı olaq. Necə? Xanımcan, bax, məsələn, indi mənim qoyunlarımı gətirələr bura, mənim gözümün qabağına. Hə. Mən o qoyunlara, bax, bir beləcə baxan kimi, bax, biləcəyəm ki, məsələn, çalabrəş qoyun sürüdən çıxıb. Deməli, qoğur, yubla, ya da canavar. Dayan, dayan, Qəmbər, sən Allah dayan. Məni bir başa sal görümü. Yaxşı, tutaq ki, məsələn, hə, bir saatlığa sənin sürünü, bax, gətiriblər bura. Hə. Sən də baxırsan. Hə. Ay Qəmbər, axı bu 3 qoyun deyil, 5 qoyun deyil. Elədir, özün deyirsən ki, 150 qoyun. Hə. Özü də, hamısı da canlı heyvandır. Bax, bir yerdə də duran deyil. Qarışqa kimi hamısı bax, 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 qaynaşılır bir-birinə. Dəyillər bir-birinə. Qəmbər. Hə. Onda sən nə tövür biləcəksən ki, bunun içindən hansı qoyun yoxdur? Bu. Nə olur, Qəmbər, danış da. Bax, mənim bu gözüm istəyir, ay xanımcan, bu saat danışım. Xanımcan. Hə. Tutaq ki, sürüdür, deyilən hə. Hə. Bax, zaman gedir durur qoyunların o tərəfində, eləmi? Hı-hı. Bax, qurban da gedir durur sürünün o biri başındakı qoyunlar dağılmasın. Alıram ağacı əlimə, başlayıram qoyunları yoxlamağa. Hə? Ey! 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 Zaman! Ey! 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 Qurban! Ey! Qoy səni belə! Qoy səni! Xanımcan, təyini görmək gərək. Bax, mən övüş kərə. Təyini görmək gərək. Çay kərə. Ha, təyini görmək gərək. Ağ qara iz. Gəlindir, gəlindir. Ağ qoyun aya bənzər. Dağ aşağı çaya bənzər. Qoyunsuz evlər gördü. Qurumuş çaya bənzər. Bu çölə nənəm qurbana. Xanımcan, bax, təyini görmək gərək. Bax, qumray kərə. O daha təyini görmək gərək. Bəh, bəh, mən öz kirə. Uç, ölü, uç, uç. Özü yuxarda bu günü. Sağını sönə. Daha xanımcan, tayini görmək gərək. Çay kərə. Mən öz kirə. Bəh, narış qoy. Nənəm var, narış qoyun. Yunu bir qarış qoyun. Çoban sən hər küsübdüyün. Südü ver, barış qoyun. Çoban sən hər küsübdür. Südü ver, barış qoyun. Hanca, tayını görmək gərək, hə? Bax, ağ qara öz. Mən öz kürə. Əbrəş, əbrəş, əbrəş. Əbrəş sürünün gözü. Dolandı dağı dizi. Bərbəzəli kurcunda gəldi bir əmri. Tut, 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 Qarımcan, qarımcan, bax, qumral qara gü... Həyə, nə qumral? Qum, qumral, qumral, qumral! Həyə, necə oldu həm? Həyə, zaman! Həyə, boz qumral kərə! Yoxdur. Həyə, durma! Həyə, bu boz qumral kərə yoxdur! Həyə, salma, qurma! Ay zaman! Həbi boz qumra kərə yoxdur! Çal kərə! Maral kərə! Hardasan boz qumra kərə!
Keçi geldi. Qəmbər. Sən indi bildin, boz qumral kərə yoxdur. Ben necə bildim, Bay xanımcım? Bildim ki, boz qumral kərə yoxdur. Sürüdən çıxıb. Bəs indi neyin edəcəksin? Qoyun sürüdən yox olanda neyin edəcəksin? Ay xanımcım. Bizim bu qoyunçuluq bir tərəfdən gözəl bir şey. Həmişə gəzdiyimiz, yaşadığımız yerlər, çaylar, çəmənlər, laləli çiçəkli dağlar, və içdiyimiz nədir? Pak qoyun südü, bir də ki, bulaq suyu. Amma ay xanımcan, bu qoyunun yox olmağı üzdən İraq elə bir dərddir ki, elə bir külfətdən bir evlat yox olub. Gəmbə. Ay, yəni, çox mu dərd edirsiniz? Ay xanımcan, el olur, ağlayırıq da. Yox, ay xanımcan, söz bir qoyunu qiymətində deyil ki. Amma deyəndə ki, boz qumura kərə yoxdur. Vallahi elə bilirdik ki, bu boz qumura kərə bizim qardaşımız idi. Yəni ki, bir əziz yoldaşımız idi. Xanımcan, and olsun Allaha. Keçən ay, Sarı Əbrəş kərəni canavar dağılanda zaman bir gün axşama kimi tütək çaldı. Mən özüm bütün günü bayatı deyib ağladım. Qoyunun içi gəldi, dolandı, köçü gəldi. Sürünün qabağında bir batur, köçü gəldi. Qəmbər sən...